Hər vaxtınız xeyir, dəyərli dostlar. Kiyevdə yaşayan həmyerlimiz Elxan Nuriyev şəhərdə baş verən son dəqiqə məlumatlarını paylaşıb. O qeyd edir ki, Ukrayna ordusu tərəfindən Rus diversantlar zərərsizləşdirilir və geri oturdulur. Ətraflı öz dilindən dinləyək. Hər vaxtınız xeyir, dəyərli dostlar, əziz qardaşlarım, bacılarım. Yenə mən sizlə əlaqəyə çıxmaq qərarı verdim. Çünki internetdə dezinformasiyalar çoxdur. Əvvəla xalqımıza, millətimizə ağır Xocalı faciəsi, Xocalı qətliamı ilə bağlı bir daha başsağlığı verirəm. Mən o hadisələrin içərisində olmuşam. O mənada ki, vaxtı bu universitetində işləyirdim. Deməli, yaralıları biz qarşıladıq sanaviyyəsiyadan və Salatın balanı mən öz qucağımda BSMP-nin 4-cü mərtəbəsində qaldırmışam. Balaca Salatını, yəni Xocalı yaralıları mən özüm görmüşəm, hadisələri görmüşəm. Belə, yəni bu günlər Ukrayna gedən mübarizə, elə o Xocalının kisası da adlandırmaqlar. Millətimizin başı sağ olsun, yəni yadımızdan çıxartmayaq. Milli yaddaşımız üçün vacib olan anları. Demək, nə demək istəyirəm, niyə deyirəm, dezinformasiyalar var. Elə son yarım saatda iki dəfə zəh gəldi mənə. Hansısa Türk saytından yazıblar ki, Ukrayna ordusu silahları yerə qoyub. Nə bilim, nə? Yəni, bu rusların istədiyi dezinformasiyalardır. Çox təəssüf olsun ki, bəzi dostlarımız buna gedirlər. Çox təəssüf edirəm mən. Demək, mən yenə Kiyev şəhərinin mərkəzindəyəm. Tam sakitçilikdir. Heç bu günləri, demək ki, heç bir şəhərdə heç bir qarşıdırma olmayıb. Bayaq Facebookda da yazdım. Kiyev şəhərinin inzibati ərazisində bir nəfər də olsun düşmən yoxdur. Hamısı zərərsizləşdiriliblər, məhv ediliblər. Yəni, real vəziyyət bundan ibarətdir. Ərazi müdafiə qərargahları hamısı öz yerindədir, öz işindədir. İnsanlar silah almaqda davam edirlər. Demək, sonra güya Lvov istiqamətində desant atılıb, o da yalandı. Bu günləri, deməli, Koblev ərazisində düşmənin daha bir helikopteri desantlarla vurulub 25 nəfər. Dünən yəqin gecə xəbəriniz oldu, saat 1-də, bizim saat 1-də, sizin saat 3-də. Deməli, İl-76 təyyarəsi Belarusiyadan gələn Pskov desantçıların, deməli, göydə vurdu. Vasilkov ayrı. Vitayı, Vitayı, ya zaynət, ya intervyudayı. Я занят, интервью даю. Занят, кажи, интервью даю. Как справа? Нормально. Нормально, молодец. Молодец. Треба воевать. Треба воевать. Молодец. Да. Демали. Чирим дал, да. Вазият сон дерезе яхшы, да. Яны чок мючтэй. Мючтэйтэн мючтэй. Эхвал Русия вар. Яны бүтін милләт хазырды. Kiçik infrastruktur problemlərindən başqa, məsələn, o da nədir? Mənim qaldığım bax burada, bu ərazidə yan-yana 3 aptek var. Üçündən bir işləyir. İkisi, deməli, dünən başqa bir işləyirdi. Görünür öz aralarında növbəllik qruplar. Yəni, bunlar belə nizam-intizamlı millətdirlər o mənada. Eyni şeydə ərzaq mağazalarıdır. Problemlər yoxdur. Nə silahda, nə sursatda, bizdə olan məlumatlara görə əks tərəfdə, yəni düşmən tərəfdə infrastruktur problemləri var, sursat problemləri var, raket problemləri var, yanacaq problemləri var, təchizat problemləri var. Yəni, bunları deyirəm ki, biləsiz və toxtaq olasınız, bu günləri vaxtınızı çox almayacam. Çünki söz verdim əzizim Qubat bəyə ki, axşam səhərdə olmağına asılı olmayaraq, indi görüntülü görüntüsüz sizlə görüşə gələcəyik. Allah köməyiniz olsun, yaşasın Azərbaycan xalqı,
haqqını haqqa verməyən bizim xalqımız var, böyük xalqımız var, ulu xalqımız var, müdrik xalqımız var. Bir daha yenə Xocalı hadisələri yox, soyqırımı Rus-erməni birləşmələrinin, yəni rusların birbaşa iştirakı ilə baş vermiş hadisəyə görə, faciəyə görə, günahsız insanların qətlə yetirilməsinə görə demək, hər birizə başsağlığı verirəm. Onların kisası, mən dünən axşam Facebook-da da yazdım, bugün Rus işğalçı ordusunun itirdiyi artıq 5000-dən yuxarı əsgər Xocalı ya hesabatımız olsun. Allah hər birinizi qorusun. İnşallah axşam saatlarında görüşərik. Var olun, Allah köməyiniz olsun.